Sübhani'nin sözlərinə görə, mağazalar şəbəkəsi Tehran Sərmayə Bazarının İnkişafı Şirkətinin vasitəsilə Disful Şəkər İstehsalat Şirkəti ilə konsorsium yaradıb və agrosənaye kompleksini 50-50-yə alıblar. Xatırladaq ki, son vaxtlar Muğan agrosənaye və heyvandarlıq kompleksinin dəyərindən qat-qat ucuz qiymətə özəlləşdirməsi ilə bağlı bir çox xəbər yayılıb. Ərdəbil əyaləti rəhbərliyi, o cümlədən əksər millət vəkilləri Azərbaycanın talanmasına səssiz qalsalar da, sonralar əhalinin kəskin etirazı nəticəsində hökumətin bu qərarını gizli plan adlandırıb və onun ləğv olunmasını tələb etdilər. Onlar əsasən qiymətin qat-qat ucuz olması, özəlləşdirən şirkətin qabiliyyəti və digər məsələlərə etiraz edib, özəlləşdirmə prosesində şəffaflığın təmin olunmasını istədilər. Cəfər Sübhani isə tərəflər arasında müqavilə rəsmiləşməyənə dək kompleksi alan şirkətin adının açıqlanmayacağını bildirdi. Bu açıqlamadan sonra çoxları müqavilənin ləğv olunacağına ümid edirdi. Lakin özəlləşdirmə təşkilatının rəisi Mirəli Əşrəf Abdullahpuri Hüseyni mətbuat konfransında özəlləşdirən şirkətinin adını açıqlayaraq bütün ümidləri puç etdi.